doğrudan da Azərbaycan tarixinin ən qanlı səhifələrindən biridir Xocalı faciəsi. Bir gecənin içində 613 nəfər Xocalıda qətlə yetirildi. Bir gecənin içində 63 uşaq, 106 qadın, 70-i də qoca, yaşlı, ahıl insanlar. Bu faciə nəticəsində 8 ailə tamamilə məhv edildi. Yəni 8 ailədən əsər əlamət qalmadı. 25 uşaq hər iki valideynini itirdi. 25 uşaq və 130 uşaq isə valideynlərindən birini itirdi. 487 nəfər yaralandı bu hadisədə. 1275 nəfər əsir götürüldü ki, onlardan 150 nəfərinin hələ də aqibəti məlum deyil. 68 qadın və 28 uşağın taleyi bugünə qədər bizə məlum deyil. Xocalı Azərbaycan xalqına qarşı törədilmiş ən böyük cinayətdir. Xocalı bizim tariximizin ən qanlı səhifəsidir. Xocalı sözün həqiqi mənasında xalqımıza qarşı gerçəkləşdirilmiş bir soyqırımıdır. Və Xocalı həm də Azərbaycanın ədalətli mövqeydə olmasını göstərən ən əsas hadisədir. Xocalı doğrudan da bir tarix deyil bizim üçün. Xocalı bizim üçün bir mənəvi dəyərə çevrilib.